Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar. Can Güdənə baxırsınız. Həftədə 5 gün saat 13:20-dən etibarən sizin qarşınızdayıq ki, tibbi biliklərimizi artıraq və sağlamlığımız mövzusunda maksimum maariflənək və məlumatlı olaq ki. Bir problem yaşananda ən azından doğru ünvana gedək və doğru müalicə alaq və tamamilə sağalaq. Stres son bir neçə il, deyərdim ki, 10 illiklər hər zaman stres sözü gündəmdə olur, amma sanki son illər bu sözü daha çox eşitməyə başlamışıq. Bəzən hətta həkimlər belə, bəzən insanda belə bir fikir yaranır ki, doktor, bu xəstəlik məndə görürsən nədən yarandı? Cavabını bilməyəndə deyir, yəqin stresdən olub. İndi bilmirəm, bu stres bəhanədir, yoxsa doğrudan bir səbəbdir. Və elə bütün bu sualların cavabını axtaranda üst tutduq Bonadeo Hospitalı, Liv Bonadeo Hospitalın həkimi, Hacettepə məzunu, uzman doktor, psixiatr Leyla xanım Abdullayeva. Düzdür, bizdə psixiatra gedənə belə biraz bir təhər baxırlar, gizlədirlər. Doktor, siz alı heç kim bilməsin, mən bura gəlmişim, onlar adımı başqa cür qeyd eləyək, maskada filan. Bu bir tərcihdir, bu bir seçimdir, amma stres. Mövzumuz stresdir, stresin yaratdığı fəsadlar, stres bir bəhanədir. Yoxsa səbəb, doktor? Bugün bunu müzakirə edək. Sizinlə xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm dəvət üçün. Çox da geniş bir mövzudur və önəmli bir mövzudur və bu yöndən də təşəkkür edirəm bu mövzuya toxunduğunuz üçün. Stres çox geniş kapsamlı bir mövzudur və yaxud da geniş kapsamlı bir məfhumdur. Yəni, bir hadisə bir insan üçün, bir kəs üçün stres ola bilər, başqa bir insan üçün sadə həyatda sıradan bir hadisə ola bilər. Bunu təyin edən kimdir? Bunu təyin edən biraz əslində təəccüblü gəlsə də bunu təyin edən bizik. Hansı hadisənin stres olacağını və yaxud da hansı hadisənin sıradan bir hadisə olacağını təyin edən biz insanlarıq. Bu da bizim uşaqlıqda öyrəşdiyimiz, həyatımızda baş verən hadisələrdən, travmalardan, başımıza gələn hər hansı bir stres deyə biləcəyimiz çətin situasiyalardan çıxış yöntəmlərimiz nəticəsində irəliləyən dönəmlərdə həyatımızın gələcək mərhələlərində hadisələrə qarşı baxış açımızı, baxış bucağımızı formalaşdırır. Əslində, niyə dedim ki, bəzi hadisələr bizim üçün inkişaf vasitəsi ola bilər, bəzi hadisələr stres ola bilər? Ümumiyyətlə, hər hansı bir hadisə həyatımızda əgər ki, rahatlığımızı pozarsa, yaxud da bizim konfor alanımızdan çıxmamıza səbəb olarsa, düşüncəmizə ya da fiziki olaraq bədənimizdə hər hansı bir prosesə səbəb olarsa, artıq biz bunun adını qoyuruq stres. Amma bu stres hər zaman mı pisdir? Yəni, bütün başımızdan keçən hadisələr hər zaman mı pis hadisələrdir? Ya da stres adını qoyduğumuz hadisələrin hamısı pis hadisələrdirmi? Deyil. Yaxşı hadisələrdir. Məsələn, yəni, ən çox rast gəldiyimiz imtihana hazırlaşma. Efir həyəcanı. Bəli, bugün buraya çıxdığımız həyəcan, məsələn, dünən axşam mənim bu efir üçün çalışdığım, biliklərimi yenilədiyim, bunun özü də bir hadisədir. Sadəcə bu hadisəni mən necə qavrayırsınız? Bəli, necə idrak edirəm, necə qavrayıram. Əgər ki, işte mən düşünərəmsə, aman görən efirdə necə görünəcəm, üzüm qızaracaqmı, tərləyəcəmmi, əllərim titriyəcəkmi? İnsanlar məni necə görəsən, yəni qəbul edəcəklər? Bu mənim üçün bəlkə stres faktoru ola bilər. Amma mən düşünsəm ki, ola bilər, insanlıq halıdır. Hər hansı bir hadisə zamanı üzümüz tərləyə də bilər, əlimiz əsə də bilər, qızara da bilərik. Əgər mənim baxış açım buna, baxış bucağım əgər ki buna normal ola biləcək insanlıq halı kimi olarsa, bu mənim üçün bəlkə də bir inkişaf, bir həvəsləndirici bir inkişaf hadisəsi olaraq qəbul edərəm və bu mənim həyatım üçün bir, belə deyim, bir basamaq olar, bir mərhələ olar, bir ilərləmə mərhələsi. Bir təcrübə olar ən azından, deyil mi? Və hər kəsin mükəmməllik anlayışı fərqlidir. Bəzən yəni çox mükəmməlliyyətçi olmaq da əslində bir stres yaradır, həm özünə, həm ətrafına. Çünki özümüzə qarşı o qədər mükəmməlliyyətçi olmaq ətrafımızı da stresə salır, elə deyil mi? Kesinlikle bu belədir. Stres nə zaman xəstəliyə səbəb olur? Aha, bu çox. Yəni, bu stresin hadisədən mi aslıdır, bu stresin davam etmə müddətindən mi aslıdır? Ola bilərmi ki, o stresi yaşadığımız an biz onu hiss etmək, illər sonra bu bizə xəstəlik kimi geri gəlsin? Bax, mən istəyərim ki, bu mövzuda danışaq ki, niyə bugün stresdən danışaq? Əslində, bu gözəl bir sualdır. Nə zaman stres xəstəliklərə səbəb olur, nə zaman inkişafa səbəb olur? Az öncə də dediyim kimi, stresin
hadisənin stres olaraq idrak edilməsi, dərk edilməsi bizə bağlı olan bir şeydir. Biz əgər ki bu hadisəni stres olaraq qəbul ediriksə, bizim beynimizdə bir belə deyim, keşikçi rolünü oynayan bir amigdala dediyimiz balaca bir yəni nöqtəmiz var. Yəni hüceyrələrdən ibarət bir nüvəmiz var. Bu amigdala hipotalamusa, belə deyim, beynimizin hökmdarına xəbər verir ki, aha, vücudu, bədəni təhdid edən bir qorxulu bir hadisə vardır. Və hipotalamus nə edir? Hipotalamus tamamən öz güvənlik orqanlarını, belə deyim, bütün vücuda buraxır və adrenokortikotrop hormonlar və bu da ən çox gedir böyrək üstü vəzin üzərindəki kortizolun fəaliyyətini salgılanmasına, ifraz olunmasına səbəb olur və sürekli kortizol ifraz olunması da bizim həyəcanlı olmamıza, kayğılı olmamıza, endişəli olmamıza, tərləməmizə, vücudumuzda istilik sisteminin artmasına, şəkər dalğalanmalarına, bəli, mədaltı vəzdən insulinin sintez olunmasına səbəb olur. Bunların, məsələn, immunitetimiz azalır, çünki immunitetin azalması deyir ki, mən öncə problem haradısa oraya yönəlim, ondan sonra immuniteti, yəni bağışıqlıq sisteminə nəzarət edeyim. İnsulin deyir ki, vücudda hər hansı bir yəni qorxduğum bir hadisə var, hamımız ona yönələk. Və yaxud da ki, yenə dediyim kimi istilik sistemi, hər kəs o hər yəni bütün məfhumlar oraya yönəlir və əgər ki bu deyelim ki ayda bir dəfə ya da ildə bir dəfə dediyim kimi işte imtihan stresi, efir stresi kimi olarsa, bu əslində inkişaf üçün, gəlişim üçün bir faktordur. Yox, əgər ki bu xronik hala çevrilərsə və vücud da onu hər zaman stres olaraq algılayıb, yəni təhdid olaraq algılayıb, qorxu olaraq algılayıb sürekli beyinə o xəbəri göndərərsə, bu artıq vücudda hər zaman sanki belə anlatım sizə, sürekli qapının zəngi basılır. Bir uşaq şıltaq, nadinc bir uşaq sürekli bizim qapımızın zəngini basır. İşte o evin sahibi necə olar? Heyecanlı, endişəli, əsəbi, yetər artıq qapının zəngini bastınız, anlatabildim mi? Ona görə bunlar ilerleyen zamanlarda, məsələn, immunitet sisteminin artması xəstəliklərə çox daha verir. Çox şərait yaradır və yaxud da ki, kanserin ortaya çıxması, şəkərli diabetin ortaya çıxması, insulinin düzənsiz salgılanması. Ona görə də biz deyirik ki, bəzən də səbəbini tapmadığımız və yaxud da ki, altında yatan səbəbi ortaya çıxartmadığımız zaman deyirik ki, gerçekten de stres bir çox xəstəliklərə səbəb olur və bədənimizin stresindən danışanda bədənimiz üçün, insan orqanizmi üçün ən böyük stres nədir? Misal olaraq, şəkərli qidalar mı, deyək ki, daha zərərlidir, yoxsa yuxusuzluq mu daha böyük stresdir? Aha. Burada mən əslində qidaya çox girə bilmirəm, yəni öz sahəm olmadığı üçün. Mən hadisələr üzərindən, məsələn, danışmaq istəyirəm. Az öncə də dediyim kimi, məsələn, bir, belə deyim, bir yağış, fırtınalı bir yağış, bəlkə bir insan üçün bir stres kaynağı ola bilər, qorxduğu ola bilər. Çünki bəli, bayırda qalaram, evimə su damar, işte övladlarım bayırdadır, məktəbdən hələ qayıtmayıblar, işte ayaqları su olar, xəstələnərlər, başlarına pis bir şey gələr. Amma digər bir insan üçün işte evində su dammır ya da işte evində də artıq hər şey rahatdır. Bəlkə də çayını qoyub o fırtınanı izləyə-izləyə bir yəni çayını içə bilər. Amma yenə də dediyim ki, bu nisbi bir şeydir. Bu endişəni, bu qorxunu biz özümüzdə özümüzdə yarada bilərik. Məndə məsələn uzun müddət qardan belə bir qorxu var idi. Aha. Niyə? Çünki övladım körpə olanda qış ayıydı, qar idi. Çox yüksək temperaturu var idi. Biz onu xəstəxanaya çatdırmalıydıq və qara görə heç bir təcili yardım maşını gəlmirdi. Çox çətin bir 2008-ci il idi, səhv etmirəmsə, çox qarlı havalar var idi Bakıda, nə qədər nadir hadisə olsa da, yəni mənim şansım oldu. Ondan sonra mən qara nifrət edirdim, doktor. Yəni, qar yağanda mən əməlli başda belə panikaya düşürdüm, həyəcan keçirirdim ki, nəsə baş verəcək, nəsə olacaq və bu hava mane olacaq. Yəni, qarlı havada ümumiyyətlə çörə çıxmaq istəmirdim. Xəstələr çalışdım, iptal edim ki, yəni, təxirə salım ki, o gün işə belə getməyim. Yəni, bu uzun müddət mənə davam elədi. Bu nə gözəl bu örnəyi verdiniz. Əslində sizdə yenə də stresdən kaynaqlanan bir fobiya, bir fobidən bahsettiniz. Yəni bunu siz özünüz üçün belə idrak etmisiniz, belə algılamısınız ki, qar yağarsa bütün işlər, məsələn, övladın, çünki övlad çox insanın həssas bir yeridir. O övladı xəstəxanaya çatdırmamaq sizin üçün böyük bir
təhdid, büyük bir təhlükəyə çevrilib və sizin üçün elə bir stresə. Çünki nə deyirik, məsələn, akut stres bozukluğu. Əslində bu, ilk dönəmlərdə mövzudan mövzuya atladıq. Amma akut stres bozukluğu da belə bir şeydir. İlk dönəmlərdə bizi biraz qorxu dar, amma ilərləyən zamanlarda, genellikle 6 aydan sonra bu qorxu keçər gedər. Amma bu uzun süre davam eləyərsə, buna biz artıq travma sonrası stres bozukluğu deyirik ki, bunun da çox-çox insan həyatının, bizim iş həyatına, akademik həyatımıza, insanlar arası münasibətlərə əngəl olarsa, artıq müalicəyə tabi olmalıdır ya da hani başvurmakta fayda var. Biz stresin yarattığı hastalıklardan danışırıq ve son iller tez-tez eşitdiyimiz ve herkesin özüne diagnoz koyduğu panik atak eşidirik. Doğrudan da stres panik atak yaradır mı? Əvvəl bu yox idi mi? Yoxsa əvvəl adı başqa idi, nevroz idi, bugün dəbdədir, panik atak deyirik. Bu hansı əlamətlər varsa artıq stresin nəticəsi olaraq xəstəlik kimi bunu qəbul etməliyik. Bax, sən bu mövzuya biraz açıqlama gətirəsiniz. Bu əslində cəmiyyətimizdə çox qarışdırılan bir şeydir. Qorxu ilə panik ya da qorxu ilə təşviş. Endişə hali. Qorxu az önce dediğimiz kimi həqiqətən də ortada olan hər hansı bir hadisədir. Var bizim için qorxu mənbəyidir. Amma panik hata dediğimiz, endişə hali dediğimiz isə ortada hər hansı bir şey olmaz ikən. Bizim özümüzün, duyğularımızın, düşüncələrimizin bizim için stres mənbəyi yaradıb, onu az önceki mexanizma ilə dediyim ki, səbəb yox ikən, ortada hər hansı bir problem yox ikən, bəlkə əvvəl zamanlarda, önceki zamanlarda olub hər hansı bir hadisə, hal-hazırda, mevcut durumda belə bir hadisə yox ikən, ya olarsa, ya ortaya çıxarsa, ya başıma gələrsə, qorxusundan kaynaqlanan, amma sanki var, yəni vücud bunu var kimi. İdrak edir, qəbul edir və az öncə dediyim kimi o hadisələr başlayır. İstilik basması, tərləmə, əllərdə titrəmə, sidik ifrazında artış, hətta bəzən inkontinans belə olur, hani, istəmsiz buraxma belə olur, öləcəm hissi, başda dolğunluq hissi, ya başıma ən çox da, ən qorxulu olan da ölüm qorxusu. Ya başıma bir şey gələrsə, ya məsələn bayırda olan xəstələr, əgər bayırda başına gələrsə, ya burada ağlımı itirərsəm, küçənin ortasına yıxılaramsa. Ümumiyyətlə, çox köbutca biz bunu belə ayırırıq. Qorxu, var olan kaygı, yəni endişə hali isə əslində yoxdur. Sadəcə bizim beynimiz, zihnimiz onu belə idrak edir və beynimizə o xəbəri elə var kimi göndərir və biz onu gerçək bir qorxu olaraq qəbul edirik. Buna səbəb nədir? O stres həmin o səbəbdir mi? Hansısa nə vaxtsa yaşadığımız bir hadisədir mi səbəb? Bunu əslində araşdırmalar çox şeydir. Bunun altında genetik səbəblər də yata bilər. Bunun altında böyüdülmə şəraitimiz də yata bilər. Çoxu zaman kaygılı, yəni təşvişli ananın, atanın övladları, hətta təşvişli ilkokul öyrətməninin, yəni ibtidai sinif müəlliməsinin təşvişli olması belə. Aman, vay, başımıza bir şey gələr, kötü bir şey olar, dərsini oxumasan belə olar. Tənəfüsdə bayraq çıxmayan, yıxılarsın, ayrılsınlar. Aynən öyle. Bu uşaqların, yəni bu ortamda, bu şəraitdə böyüyən uşaqların, uşaqlar gələcəkdə çox kaygıya, endişəyə meyilli olurlar. Təhsilin çox ilerləməməsi, yəni inkişaf etməməsi, düşük sosioekonomik düzeyin və bir çox başqa-başqa faktorların buna səbəb olduğunu göstərirlər və yenə də altda yatan, yenə də bunlardan ən önəmlisi də daha öncədən yaşadığı travmalar. Daha öncədən yaşadığı travma incələnməmişsə, onun için araşdırılmamışsa, yəni mənbəsi tapılmamışsa, o bəlkə gələcəkdə onun için bir təşviş nədəni, endişə səbəbi ola bilər. Ən çox biz COVID dönəmində bunu gördük və ondan sonra bu xəstəliklər artmağa başladı. Hətta COVID dönəmində Avropada antidepresantların satışı rekordlar qırmışdı. Bir neçə il ərzində satılmalı olan dərmanlar bir dönəmdə satılmışdı pandemiya dönəmində. Doktor, ya zəlzələdən, ya vəlvələdən, stres, yuxudan oyanandan, yuxuya gedənə kimi bəzən yuxuda belə bizi təqib edir. Və istər-istəməz bu və ya digər xəstələrin yaranmasına səbəb olur. Çıxış yolu var mı? Yoxsa bu istər-istəməz bizdə bir fəsad, iz buraxıb mı gedir? Özümüz-özümüzü müalicə edə bilərik mi? Psixiatra getməyə çəkinirik. Bu da bir reallığımızdır.
Yəni nə tövsiyə edirsiniz bu mövzuda? Bu vəziyyətdə necə çıxaq? Məsələn, deyək ki, evdə bir deyilən qaynana varsa, bu davamlı edən bir stressdir. Mən bu faktor aradan qaldıra bilmirəmsə, o içdiyim dərmanların faydası olacaqmı? Və yaxud iş ortamında deyək ki, mənim sevmədiyim iş ortamım varsa, mən işə sanki işgəncə kimi gedirəmsə, istər münasibətlər olsun, ailə münasibətləri və yaxud qeyri-ailə münasibətləri. Yəni bu faktoru aradan qaldırmadan aparılan müalicənin səbəbi, yəni nəticəsi olacaqmı? Vəziyyətdən çıxış yolu nədə görürsünüz siz? Gözəl bir sualdır əslində. Əslində psixiatra başvuru da burada. Əgər ki xəstə psixiatra akut dönəmdə, yəni kəskin dönəmdə başvurarsa, bunun yəni baş edə bilmir, onun həyatında bir çox şeyin artıq əngəllənməsinə səbəb olursa, o zaman əslində dərman vasitələri köməkçi olur. Yoxsa bu bir xronik hal alıbsa, burada dərman vasitələrindən çox bizim baş etmə yöntəmlərimiz, yəni stres ilə, anksiyetə ilə, qayğı ilə baş etmə yöntəmlərimiz çox daha faydası olan necə baş edək? Müalicə üsullarındandır. Necə baş etmədən öncə mən bizim stresə qarşı mübarizə yollarımız nədir? Öncə ondan danışım. Ümumiyyətlə insan övladının, insan övladı deməyəcəm, buna elə biz tüm məməlləri, bütün yəni canlıları daxil edəcəm. Üç mübarizə mexanizmamız vardır. Savaş, qaç ya da təslim ol. Yəni baş eləyə biləcəyimiz, ötəsindən gələ biləcəyimizi düşündüyümüz stresslərlə savaşacağıq. Ötəsindən gələ bilməyəcəyimizi düşündüyümüz faktorlardan qaçacağıq. Bunun da ortası təslim olmaqdır. Çox böyükdürsə. Çox məsələn Covid-də nə edirdik? Təslim olduq, hər kəs evinə kapandı, oturdu və bitməsini gözlədik. Bəlkə işte mübarizə ya da profilaksika məqsədi olaraq təmizliyimizə riayət etdik, qoruduq özümüzü. Amma böyük anlamda kabaca təslim olduq. Bundan başqa isə biz nəyə bilərik? Öncə bunu ayırt etmək lazımdır ki, bu stresdən gerçəkdən də baş eləyə bilirəmmi? Bu stres nədir mənim həyatımda? Həqiqətən də baş etmə mexanizmalarım bununla baş edə bilirmi? Edə bilmirsə, o zaman nə edim? Həqiqətən də uzaqlaşa biliriksə, o zaman uzaqlaşırıq. Məsələn, iş şəraitində, əgər ki, həqiqətən də bu işin xronik olaraq mənim, belə deyim də, sonumu gətirirsə, günlük həyatımı, ailə həyatımı, dostlarımla olan münasibətlərimi, övladlarımla olan münasibətlərimi, özüm ilə olan münasibətimi, yəni özümü incidirsə, o zaman bu işdən ayrılmaqda fayda var. Yaxud da əgər ki baş etməyə, əgər savaşa bilmə mümkündürsə, o zaman özünü ifadə edən bir dillə müdürlə danışmaq ya da özünü ifadə etmək, bəlkə də yanlış anlaşıldığını ya da yanlış anlatdığını anlataraq bir debat halında bəlkə özünü ifadə etmək. Ya da təslim olmaq da dediyimiz kimi təslim olmaq da maalesef gətirib xəstəliklərə çıxardı. Taliyinizlə bağışıq. Bəli, bəli. Və burada çox önəmli olan bir şeydir ki, burada düşüncələrimizi dəyişdirmək. Az öncə də dediyim kimi bizim uşaqlıqda böyüdüyümüz ortam, uşaqlıqda aldığımız travmalar, həyata olan baxış açımız bizim düşüncələrimizi formalaşdırır. Düşüncələrimiz duyğularımızı formalaşdırır və duyğularımız həyatda davranışlarımızı formalaşdırır. Əslində bu düşüncəni çox bəsit bir örnəklə izah etmək istəyirəm. Örnək olaraq, məsələn, müdürümüz otağın yanından keçdi, dedi ki, öylədən sonra, işte günortadan sonra bir mənim otağıma keçə bilərsənmi? Sadəcə bir sual. O zaman burada iki yol anlatacağım sizə. Məsələn, mən nə ola bilər? İlk deyərəm ki, aman bir şey mi oldu görəsən? Bufetdə bir şey mi oldu? Yanlış bir şey mi yaptım? Acaba xəstə mi şikayət elədi məni? Görəsən nə oldu? Aman məni işdən çıxararmı? İşdən çıxarsa nə edərəm mən? İşsiz qalaram. Aman övladlarım nə edər? İşsiz qalaram. İş tapa bilərəmmi? Bəli. Və getdim nə oldu? Ölümə doğru gedirəm. İkinci yöntəm nə ola bilər? A, müdür məni çağırdı. Hər halda bir şey maaşı oldu. Bəli, ya da işte bir iş mi tapşıracaq, ya bir xəstə mi danışacaq, bir şey mi təklif edəcək? Fikir alacaq. Ola bilər, ya da bəlkə də bəli, xoşuna gəlməyən bir hadisə oldu. Orada danışarıq, anlaşarıq. Bəlkə də bir səhv eləmişəmsə onu boynuma alaram, olmayıbsa yanlış anlaşılmanı izah edərik. Və burada nə oldu? Nə oldu? Rahatladım və öylədən sonranı gözlədim. Öylədən sonra getdim müdürün yanına. Gerçəkdən də bəlkə bir necə deyim,
bir yaxşı bir şey, bəli, bəlkə də bir şey aldım, yəni xoş bir münasibət gördüm. Ya da yaxşı olmayan bir münasibət gördüm, bəlkə də yanlış bir işi ilə bağlı. Yəni burada düşüncə, çox önəmli bir şeydir. Düşüncə bizim duyğularımızı formalaşdırır. Duyğularımız, yəni olumlu düşünmək vacibdir. Bəli, bəli. Heç bir şeyi kişisel, yəni şəxsi algılamamaq, yəni bizə bağlıdır. Həyatda baş verən hadisələr, İşte həyat mənə niyə belə davrandın? Niyə mənimlə belə işte hər kötü nə pis bir şey olursa mənim başıma gəlir. Malı məlilərdən qaçmamız lazımdır. Bu iş günün sonuna qədər olmalıdır. Mən işte ayın sonuna qədər filan filan şeyləri etməliyəm. Bunlardan qaçmamız lazımdır. Daşıya biləcəyimiz qədər yüklərin altına girməliyik. Bunlar hamısı, yəni stres ənəsində baş etmə yöntəmlərimiz əslində bunlardır. Mükəmməliyyətçilikdən qaçma, hər şeydən öncə, yəni sizin də az öncə dediyiniz kimi. Bunların əslində hamısı bizim hadisələrə qarşı düşüncəmizi, baxış tərzimizi dəyişir və dolayısıyla da bizim hansı hadisəni stres olaraq qəbul edib, hansını normal bizim inkişafımız üçün olan hadisə olaraq qəbul etməmiz üzərində də böyük rolə sahibdir. Və bu problemdən çıxa bilmiriksə, o zaman həkimə də müraciət etmək vacibdir. Ən uc nöqtələrdə artıq isə öhdəsindən gələ bilməyəcəyimiz durumlarda isə artıq psikiatristə müraciət etməkdə fayda var və burada da bu çox önəmlidir. Hər bu şikayətlə baş vuran xəstə anksiyetə bozukluğu, yəni təşviş pozuntusu. Təşviş həyəcan pozuntusu diaqnozu almır. Yəni orada bəlkə sıradan bir baş etmə yöntəmlərini öyrənib xəstə oradan çox xoşbəxt şəkildə ayrıla bilir. Bəli, günümüzün mesajı biz mükəmməl olmağa məcbur deyilik. Mükəmməllik Allaha məxsusdur və Allah bizi, kainatı mükəmməl yaradıb, təbiəti mükəmməl yaradıb, insan orqanizmini mükəmməl yaradıb. Bizim isə borcumuz Allahın bizə verdiyi bu neməti qorumaqdır və sağlamlığımızı sağlam ikən qorumaq. Bir problem yarananda da bizim həkimlərimizə vaxtında müraciət etməkdir. Cangüdən birazdan davam edəcək. Kanalı dəyişmirsiniz. Tibdə baş verən yeniliklər, az danışılan xəstəliklər məhz bu studiyada sizin üçün danışılır. Cangüdən davam edir dostlar və söz verdiyimiz kimi nadir xəstəliklərin müasir müalicə metodları, az danışılan xəstəliklərin müzakirəsi məhz bu studiyada aparılır və təbii ki, bu bizim mövzuların müzakirəsi üçün bizim həkimlərimizə ehtiyacımız var və elə bugün biz Parkinson xəstəliyi haqqında danışırıq. Sən demə, bu xəstəliyi cərrahi üsulla müalicə etmək olar. Necə, harda, hansı üsulla, bütün bunları işıqlandırmaq üçün qonağımızı sizə təqdim etmək istəyirəm. Qonağımız Livanada Hospitalın neyrocərrah uzman həkimi Dr. Teyyub Həsənov studiyamızdadır. Xoş gəlmişsiniz, hər vaxtınız xeyir olsun. Parkinson xəstəliyi və cərrahi müalicəsi. Bugünkü mövzumuz budur. Gəlin ilk növbədə tamaşaçılarımızın nəzərinə çatdıraq ki, Parkinson xəstəliyi nədir və simptomları nələrdir? Hansı siqnal simptomları varsa, biz artıq şübhələnməliyik ki, bu xəstəlik məndə var və ya ola bilər və ya risk qrupunda. Parkinson xəstəliyi substansiya nigra dediyimiz beyindəki özəl bir bölgədəki hüceyrələrin itkisinin nəticəsində ortaya çıxan dopamin maddəsindəki azalmaya bağlı bir xəstəlik növüdür. Və buradakı simptomlar əsasən dopamin maddəsinin azalmasına bağlı olaraq tremor dediyimiz, əsasən də istirahət tremoru dediyimiz bir titrəmə şəklində ortaya çıxır. Nəticədə xəstələr hər hansı bir şey iş görməzkən belə əllərində daha çox bir tərəfdə başlayır. İstirahət vəziyyətində tremor dediyimiz əl əsmələri başlayır. Və bunlar əsasən bədənin bir bölgəsində ortaya çıxır, sağ tərəfdə və ya solda. Amma daha xəstəlik ilərlədikcə, vaxt keçdikcə iki tərəfə də yayıla bilir. Bir digər simptomu bradikinezi dediyimiz hərəkətlərdə yavaşlama. Ümumiyyətlə, bu xəstələr daha yavaş hərəkət edirlər. Bir başqa simptomu rigiditə dediyimiz əzələlərdə spazm. Yəni, rahat hərəkət eləməzlər. Hətta gəzəndə bu xəstələr qollar bədənə da eyni hərəkəti eləməz. Yəni, sanki bədəndən ayrıymış kimi qol bir kənarda qalır. Bu kimi bir digər şey postural instabilitə dediyimiz, yəni bu xəstələr qısa addımlarla önə əyik bir şəkildə gəzərlər. Bir başqa simptomu maske donuq üz deyə tabir elədiyimiz, yəni bu xəstələrdə mimiklər çox olmur. Yəni xəstə sanki heç bir emosional yanıt
vermir. Yani her şeye duygulanabilir, sevinebilir. Bu şekilde simptomları var. Ama hastaların bildiği ilk ortaya çıkan simptom tremor dediğimiz bu titremelerdir, esmelerdir. Bunu unutmamak gerekir. 15% Parkinson hastalığında tremor dediğimiz titreme olmadan da bu hastalığı olabilir. Yani hı hı. Ama hastanı daha çok hekime götüren ilkin simptom titremelerde. Hı hı. Doktor, bu insanların düşüncelerinde nece yavaşlama olur mu fikirlerinde? Bəli, bu insanlar Parkinson xəstələri əslində veya informasiyanı qəbul etmədə ləngi olur mu? Qəbul etmədə bir problem yaşamırlar. Sadəcə bütün əmrləri alıb normal bizlər kimi həyatına davam edirlər. Sadəcə koordinalı hərəkəti başlatmaqda, danışmaqda yavaş, yəni cavab yavaş gəlir ya da başlata bilmir hərəkəti. Hı-hı. Yəni yoxsa alqılama dediyimiz ya IQ-da hər hansı bir dəyişiklik olmur. Hı-hı. Koordinalı hərəkət dediyimiz bir cavab vermə, daha qısıq səslə danışırlar. Hı-hı. Yəni səsləri də qısılır, hərəkətlər yavaşlayır. Təbii ki, bu da normal günlük yaşantıda xəstəyə mənfi təsir eləyir. Yəni iletişim qurmada problem yaşayırlar. Hı-hı. Hansı yaşlarda və kimdə? Qadınlarda yoxsa kişilərdə daha çox görürük bu problemi? Yəni bu yaş olaraq əsasən yaşlı xəstəlikdir. Yəni 60-65 yaşında ortaya çıxır bu xəstəlik və bu yaşlardan öncə də görülə bilər. Yəni daha erken yaşlarda da biz görə bilirik bu xəstəliyi, amma orada daha çox genetik faktorlar əsas alınır. Amma başta da dediğimiz kimi beynin müəyyən hüceyrələri ölməsinə bağlı olduğu üçün fiziyolojik bizlər yaşlanınca daha sıx ortaya çıxır. Kişilərdə nisbətən daha sıx görülür. Hı-hı. Cinsiyyət olaraq daha sıx görülür. Hı-hı, aydındır. Və bu xəstəliyi belə bir fikir yarana bilər ki, hə, olsun, əli əsir. Niyə biz bugün Parkinson haqqında danışırıq? Artıb mı xəstələrin sayı, statistika nə deyir? Müalicə etməsək nə olar? Müalicəsi varmı? Bax, istəyərdim ki, bu haqda danışaq biraz. Parkinson xəstəliyi ümumiyyətlə yayğın bir xəstəlikdir. Yəni, bu təbii ki, Amerikan verilərində, Türkiyədə, başqa kitablarda sıxlığı fərqlilik göstərir, amma ortalama 300 min nüfuzda bir görülən bir xəstəlikdir. Və bu xəstəlik ilk, təbii ki, başvurduqları həkim nevropatologlardır, nöroloji uzmanlarıdır, nöroloji həkimlər, nevrologlara başvururlar. Və xəstəliyin ana mekanizması başta da dediyimiz kimi dopamin maddəsinin azalmasına bağlı ortaya çıxır. Yəni ilkin olaraq da müalicəsi dərman preparatları ilə başlanır. Yəni dərman preparatlarının da başında dopamin maddəsi gəlir. Yəni ilk bir neçə il bu xəstələrimiz dərman müalicəsi ilə kontrollu gedə bilər. Amma zaman keçdikcə dopamin daha da azalır. Verdiyimiz dərmanlara bədən artıq yanıt vermir, öyrəşir və xəstəlik ağırlaşmağa başlayır. Ağırlaşdıqca müəyyən ölçüdə dərman preparatlarının dozaları, sıxlığı artdırılır. Və bu səfərdə artıq bu xəstələr dərmanları tolerə eləmir. Yəni yan təsirlər ortaya çıxa bilər. Bu vəziyyətdə də xəstəliyin ikinci müalicəsi olaraq cərrahi müalicəsinə keçirik. Aydındır. Müalicə üsullarında cərrahi müalicə biraz qəribə gələ bilər ki, beyin, demək ki, siz beyni açırsınız, orada o mərkəzə müdaxilə edirsiniz. Yəni cərrahi müalicə deyəndə biz nəyi nəzərdə tuturuq? Parkinsonda cərrahi müalicə əslində 1900-lərin başında başlanıb. Amma o vaxt olan müalicələrdə komplikasiyonlar, ölüm riskləri fəsadlar daha çox yüksək olub. 1968-ci ildə dopamin maddəsi o vaxt ortaya çıxıb və dopamin maddəsinin tapıldıqdan sonra cərrahiyədən uzaqlaşılıb. Amma 90-lara gəldiyimizdə artıq görüldü ki, dopaminin verildiyində də yetmir. Müəyyən vaxt sonra artıq yan təsirləri ortaya çıxır. Bu səfər də köhnə üsul, cərrahi üsulları deyil də yeni üsul ortaya atıldı. Bu da dərin beyin stimulatoru deyilən pil əməliyyatlarıdır. İlk pil əməliyyatı 1987-də Fransada olunub. Yəni, əslində çox da yeni bir əməliyyat növü deyil bu. Sadəcə yayğınlığı yavaş-yavaş artıb. Beyin pili əməliyyatları biz icra edirik. Artıq yayğın olaraq
diğer üsullar, talamotomi, pallotomi dediğimiz beyinde zedeye yol açan ameliyat növleri vardı. Onlardan uzaklaşıldı. İndi elenen beyin pili ameliyatlarında, belki biraz sonra onu da anlatacağım, aslında beyni açmıyoruz biz. Yani ameliyatın mentiği, bazal ganglialar dediğimiz beynin derininde yerleşen nükleuslarda, nece ki bu dopamin azaldığı bölge var, o bölgelere elektrot dediğimiz ince kabeller yerleştirilir. Hardan yerleştirilir o? Burundan mı girilir beyne? Bu ameliyatta böyle, bu ameliyatın ümumi böyle bir anlatabilirim ki, ameliyattan bir gün önce hasta hastaneye yatırılır, müeyyen hazırlıkları olur. Ameliyat seheri hastaya frame dediğimiz bir başına çerçeve takılır. Çerçeveden sonra hasta MRT veya tomografiye alınır. Ondan sonra ameliyathaneye alınır. Ve bütün bu prosedür hasta uyanık olarak olur. Bir kompüter sisteminde hedeflediğimiz noktalara koordinatörlerle koordinasyon verilir. Yani o bölgeye biz girilip pili yerleştirecek. Kompüterden bize X, Y, Z ekseninde koordinatlar çıkar. Sonra sağlı sollu beynin tam ön nahiyesinde saçlı deride kalacak şekilde iki tane balaca elektrotların geçeceği kadar genişlikte bir delikler açırıq. Önce genelde sağ taraf, sol taraftan başlanır, sonra sağa geçirilir ve bunlar lokal anestezi dediğimiz yerli anestezi, yerli anesteziyle olur. Yani hastayla o anda sohbet ediyoruz, danışıyoruz. Hastaya yatmır. Tahminen bir 2 saatlik bir müddet bu cür geçir. Soldan elektrodu yerleştiririk, sonra sağdakini yerleştiririk. Ondan sonra ikinci merhaleye geçildiğinde onun bir generatoru var, pil dediğimiz. Onu da sine boşluğuna koyduk, deri altına. Ve bu merhaleye geçtiğinde hasta ağrı duymasın diye tahminen bir 30-40 dakikalık anestezi alır hasta. Yani uyutulur, yatızdırılır. O kabelleri boynun arka kısmından geçirilip sine boşluğundaki deri altına yerleştiririk ve onun generatoruna o kabelleri bağlayırık. O devamlı ama yukarı, kabeller böyle vizual olarak görünür. İçeride kalır. İçeriden deri geçirirsiniz. Dışı, aha, deri çölde altına. Hiçbir şey olmuyor. Yani hamı deri altında. Zaten o 40 dakikalık anestezi müddeti de hasta ağrı çekmesin diye onu deri altından geçirmeyden sebep. Yoksa beyinde iki de nökte şeklinde böyle bir kesi olur. Yoksa başka bir kesi olmaz. Doktor, o elektrodları beyine yerleştirmekte məqsəd nədir? Yani ne iş görür o elektrodlar orada? O elektrodlar aslında başta da dediğimiz gibi dopamin dediğimiz maddeni biz çölden veririk ama bir yerden sonra artık verebilirik. Elektrotların ana məqsədi yüksek dozada bir dopamin dermanı ne cür hastanı rahatlatacaksa o efekti ortaya çıkarılır. Yani o, aslında madde vermiyoruz biz. Dopamin oradaki, sintezini mi gıcıklandırırsınız? Yani orada dopamin bildiğimiz azaldığı zaman bizim kontrolsüz hareketler başlayır. Yani patofizyologiyası belədir. Bu elektrik vererek oradaki müəyyən bölgelere bunları baskılayırık. Yani hormonsuz, dopamin maddesiz bu işi ele görürük. Yani aslında dopaminin salgısını, üretimini arttırmır. Çünkü orada onsuz da bir 80% dopamin üreten hücreler ölmüş olur. Sadece kontrollü hareketleri, kontrolsüz hareketleri kontrollü hale getirir. Aydındır. Ameliyat ümumi ne kadar çekir? Yani? Ya, təxminin 2 saat, 2 saat yarımlıq bir hastanın uyanık vəziyyeti var. Bir yarım saat, 40 dakikada uyutularak olunan mərhələsi var. Yani toplamda 3 saat, 3 saat yarımla bitmiş olur ameliyat. Bəs bu pil dediniz yerleştirdik dəri altına. O yəqin ki bir çalışma müddəti, çalışma, yəni bu necə olur? Pil dəyişdirilir mi? Yoxsa? Piller, iki cür pil vardır. Bunlardan birisi normal düz piller diye hitap elədiyimiz piller. Bir de şarj edilebilir olanlar. Yani düz pillerin ömrü təxminən 5 ilə qədərdi. Ama chargeable olanların 10-15 ilə qədər ömrü var. Onları xəstə şarj edilə bilənləri həftədə bir dəfə çöldən, onun özel bir aparatı var, xəstəyə verilir. Təxminən 1-2 saat şarj edilir.
Ama 5 yıllık ömrü olan düz pilleri de zamanı geldiğinde lokal bir keyitme ile o pili oradan çıkarıp yenisini oraya takabiliriz. Aydındır. Ve hastahanada mı kalır hasta bir müddət? Yani o pilden rəftar eləmək, bunlar hamısı necə izah olunur? Bu əməliyyat keçirən hastanın yaxınları neyi bilmeli, nə də diqqətli olmalıdırlar? Yani yatanda zədələnə bilərmi? Sonra bu açılan dəliklərin aqibəti necə olur başda? Bu əməliyyatlardan sonra ümumiyyətlə xəstə 2 və ya 3 gün xəstəxanada yatır. 2-3 gün sonra xəstə evinə çıxır. Yaraya mütləqdir ki, sarğısını bir həftə 10 gün dəyişdirir. Yəni yara bakımı yüksək səviyyədə olmalıdır. Çünki həm maliyyətli bir aparatdır, bir digər şey deyək ki, bir mikrob enfeksiya olduğunda xəstə menenjit beli olabilir. Nəticədə beynin içində bir elektrod var. Yəni yabancı bir cisim var orada. Onun için yara bakımı çok değerlidir. Biz aile yaxınlarına bunu öyrətirik. Betadin dediğimiz maddeyinə veya rifampisinlə silib təmizlətirik. Bir 10 gün bu cür kontrolu var. Təxminən əməliyyatdan bəzi həkimlər bunu dəyişkənlik göstərir. 3 gün sonra pili açan da var, 1 həftə sonra açan da var, amma ortalama 1 həftə sonra pili yavaş dozada açmağa başlayırıq. Yəni bu müddətdə də onsuz da xəstə əvvəlki dərmanlarına davam eləyir. Sonra istədiyimiz ayar dediğimiz, istədiyimiz dozaya gəlməsi təxminən 1 ay çəkir. Xəstəni 1 həftədə bir təxminən kontrola çağırırıq. Pilin ayarında değişiklik edirik. Çünkü bizim elektrodları beyinde koyduğumuz yer təxminən 3 mm çapındaki bir yerdir. Yani o kadar spesifik özel bir yere koyuruq. 1 mm sağa sola gittiğinde önde optik kiyazma var ve diğer yerler var. Yani hastanın görmesi pozulabilir, müəyyən kapsula interna dediğimiz hareket merkezi pozulabilir. Yani oradaki elektrik voltajını çoxaltdığında müəyyən yan etkiler ortaya çıkır. Onun ayarlanma müddəti təxminən bir ay çekir. Çünkü istediğimiz doza gelmek için yavaş yavaş arttırmak lazımdır. Aydındır. Ve ümumiyyətlə bu Parkinson əməliyyatının üstünlüklərindən danışdıq. Deyək ki, pili olan bir xəstənin həyat tərzi mi deyim, digərlərindən daha mı fərqli olur, qidalanması mı deyim, idmanla məşğul ola bilərmi, başqa rehabilitasiya metodları var mı bu Parkinsonizm xəstəliyinin? Parkinson xəstəliyinin əməliyyatından sonra xəstələrin yaşam konforunda, həyat kalitelerinde ciddi mənada yüksəliş olur. Ya, həyat keyfiyyəti mi dəyişir? İnanılmaz yüksəlir. Çünki bu xəstələr artıq xəstəliyinin təxminən 5-ci ilinə gəldiyində əməliyyatsız olaraq dərmanlar yetərsiz qalır və özləri öz yeməklərini belə yiyə bilmirlər, öz bakımlarını eləyə bilmirlər, insanlarla iletişim qura bilmirlər, həyatı ancaq ailədən birinə bağımlı hala gəlir. Amma bu əməliyyat sonrasında və düzgün indikasyon qoyulub, düzgün xəstəyə əməliyyat eləndiyində ciddi mənada, yəni xəstələr öncəki həyatlarına dönə bilirlər. Sadəcə bunu da bilmək lazımdır ki, beyin pili əməliyyatlarında xəstə tamamilə müalicə edilmir. Motor problemlər dediyimiz o rigiditə, sərtlik, titrəmə bunları ortadan qaldırırıq. Yəni bu xəstəliyin əslində qalıcı bir müalicəsi yoxdur. Yəni sadəcə xəstə özünü idarə edə bilsin deyə onu. Özünü idarə edir. Xəstənin konforu artır. Necə bizim təzyiq ya da şəkər xəstəliyi bir ömür bizimlə varsa, Parkinson xəstəliyi də elə bir xəstəlikdir. Tamamen ortadan qaldırmır, sadəcə xəstənin yaşam keyfiyyətini ciddi mənada artırır. Aydındır. Mənə bir sual verəcəm sizə. Deyək ki, Parkinson xəstəliyi diaqnozu qoyuldu. Dopamin müalicəsi davam etdirib sonra pil əməliyyatı olunmalıdır, yoxsa birbaşa bu əməliyyat olunub beynə pil yerləşdirilə bilər işte dopamin müalicəsi almadan? Belə bir şey deyək, xəstəliyi əgər erken evre dediğimiz başlangıçta biz gördüğümüzde onsuz da hastaların hastalığı çok ağır olmur. Zaman içinde ağırlaşır. Eğer hastanın şikayetleri çok değilse pil koymağa ihtiyaç yoktu. Neticede bir ameliyattı. Yani sadece dopamin dermanlarıyla yani konservatif gedir. Muayene aparılır. Bəli, daha sonra ondan sonra mütləq hatta indikasyonlar arasında 5 yıllık bir
müddət olmalıdır. Yani bəzən ona uyulmur, çünkü xəstənin ciddi geç başvurur, artık derman yetmir. Mütləqdir ki, ilkin müalicə dərmanla başlanıb, ancaq əməliyyata elə keçilməlidir. Siz dediniz ki, bu şarj olunmayan pillər 5 ildən bir dəyişdirilməlidir. Neçə dəfə onu elə dəyişdirmək olar? Onun elə bir müddəti yoxdur. Təbii ki, o yuxarıdakı kabellər və içərdəki elektrodlar artıq dəyişdirilmir. Onlar bir dəfə yaşam boyu qalır. Sadəcə orada generator dediyimiz o pil bitdikcə ömrü, onu ancaq dəyişdirə bilir. Bu pillərin istehsal ölkəsi hansıdır? Amerikada. Dünyada 3 dənə firma var. Abbott'dur, Medtronic'dir, Boston Scientific. Yəni 4-cü də başqa bir firma yoxdur. Bunlar standart hamısı Amerikan mənşəli firmalardır. Niyə görə bu sual verin? Bu pillərin çalışıb çalışmayacağı ehtimalı, yəni o risk. Çünki nəticədə əməliyyat keçirir xəstə, birdən nəsə elektrod oldu, oradan keçirmədi və yaxud pildə bir problem oldu. Öncədən hamısı, yoxlanıla bilir mi? Bəli, bu pillər hamısı qaranti altındadır. Özəl yetkili firma gəlir, əməliyyatda bizimlə iştirak eləyir və əməliyyat bitmədən öncə bu kontrol edirik. Hətta çalışır, çalışmır, kontrol etmək olur. Hətta bu əməliyyatın oyanıq olmasının ən böyük avantajı xəstənin əməliyyat əsnasında başda da dediyim kimi 3 millimetrəlik bir yerə biz elektrod qoyuruq. Və yavaş dozada açırıq. Elə əsas xəstə əməliyyat əsnasında bir anda durur və biz burada doğru yerdə olduğumuzu görürük. Aydındır. Mən təşəkkür edirəm sizə. Ətraflı məlumat verdiniz və Parkinson xəstələrinə də belə bir xoş xəbər var ki, artıq beyin pili əməliyyatı ilə siz daha keyfiyyətli yaşaya bilərsiniz, özünüzü idarə edə bilərsiniz, heç kimdən asılı vəziyyətdə qalmazsınız. Bunun üçün müraciət edirsiniz Live Bonadaya Hospitala və neurocərrah uzman doktor Teyyub Həsənova. Bugünlük bu qədər dostlar. Parkinson xəstəliyinin də müasir müalicə metodları, beyin pili əməliyyatları Azərbaycanda artıq icra olunur. Bugün xoş xəbəri bu idi. Məhz Live Bonadaya Hospitala müraciət edərək bu əməliyyatlardan faydalana bilərsiniz və Parkinson xəstəliyi ilə daha keyfiyyətli yaşaya bilərsiniz. Özünüzə yaxşı baxın. Qismət olsa sabah görüşərik. Hələlik.